canım, oy. Oy, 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 oy. Ay kızım, ay gelin. Az naxoşlamışam. Gətir mənə 1-2 dənə banka sal. Oh. Heç nə. O vaxt oğlum evlənəndə, evlənmək istəyəndə daha doğrusu. Dedim ki, ay oğul, bu evə elə bir gəlin al gətir ki, mən naxoşlayanda aparsın məni, salsın hamama, qaynar duşun altına, yaxşı masaj eləsin məni, kisələsin məni, sonra da gətirsin qabağıma, qəşəng, qaynar, pürrəngi mürəbbə ilə çay qoysun. Qayıdıb mənə nədirsə yaxşıdır. Ana, sən hamama işçi axtarırsan. Qulaq asmadı. Getdi bir dənə qurumuşu, alıb gətirdi evə, özünü arvad ilə. Gəldim Səkinə xala, gəldim. Bu nədir ay bala? Demədiniz bankala məni, banka gətirmişəm də. Az o boyda banka ilə adamı bankalayarlar. Ay qızım, sən məni ora turşuya qoyursan. Özdə mətbəxdə sizin üçün yemək qoymuşdum yerdə. Niyə yemədiniz onu? Mətbəxdə sən onu dağıtmamısan yerə. Yox, döşəmə plov eləmişəm də. Ay qızım, sən niyə bu yeməklərin hamısını birbaşa düşürsən, ay? Ay Səkinə xala, bilirsiniz, mən müasir qızam. Deyən görür. Müasir. Amma bu da o deyil, ha? Demişdim ki, bir dəfə, kefli beçə pişir. Tutub beçənin boğazına çaxırı tökür, gətirib qoyub süfrəyə. Yaxşı ki, mən sənə toğ çığırtması deməmişəm. Yoxsa toğu çığırda pişirib gətirib qoyacaqdı süfrəyə. İstəsəz sizə Alfredo fettuccine falan belə şeylər eləyə bilərəm. İstəyirsiniz? Abala, mənim xalqın kişisinə nə işim var? Belə o yana. Mama, dərmanları aldım. Baş ağrı dərmanı yox idi. Bu onun əvəz edicisidir. Ağrı kəsici yox idi. Bu da onun əvəz edicisidir. Bala, sən kimsən? Oğlunuz probkadadır, mən də onun əvəz edicisiyəm. Allah sən saxla. Ağa Hüseyin, gəldim qaqa. Sağ ol. Gələ bilərəm. Oğlum, get. Nemət, Ha? bura gəl. Nemət, mən sənin ananı başa düşə bilmirəm. Anlayırsan məni? Qəribə şeylər deyir, heç cürə başa düşə bilmirəm onu. Nə deyir? Nə bilim, pərpətöyün deyir, kalafır deyir, onun deyir. Az sənə demir, onlar yemək adıdır onlar. Nemət, mən sənin ananla eyni evdə qalmaq istəmirəm. Getdinən ki, ayrı evə çıxırıq. Tez. Sənin başın xarabdır, kira qiymətlərindən xəbərin var sənin. Mənim maaşımla maksimum 2 saatlıq ev tuta bilərəm. Nemət, get anana denən. Mama, Hacı, bir şey demək istəyirəm sənə. başıma dönərəm. Mənim də sənə deyəcəyim var. Mən deyim, sonra sən deyərsən. De. Deyirəm ki, nə yaxşı ki, sən burada mənim yanımda qalırsan. Atonun yerini doldurursan, sənə qurban olaram. Atonun yerini doldurursan deyəndə atamı özümüz azdırmadıq, mama. Evi köçəndə kişi yeri soruşdu, demədi heç. O gün dükkanın qabağında mənə gördü, oğlum dedi, sonra belə dedim, mən səni tanımıram. Belə qaldı, kişi dalımca. Ay oğul, neyiniyeydim? Aton başdan ayağa rasxoddur da. O vaxtı işləyib, halal zəhmətimlə pulumu yığıb, bax bu evi aldım. Onda qaldım 2 daş arasında. Ya onu seçməliydim, ya da sizi. Mən də sizi seçdim də, qurban olaram sənə. Nə deyəcəydin mənə, de görüm. Daha heç nə daha seçmirsən də bizi, nə deyim? Nərgiz? Nemət. Deyəmədim, Nərgiz. Necə yəni deyə bilmədim? Az atam azdır, məni də aparıb azdıracaq. Anam deyim, anam heç vaxt deyəmərəm. Yəni, biz ayrı evə köçürüksə, heç bir qüvvə mənə onu dizləyə bilməz. Hə? Elə? Boşanıram. Mama! Qoy sözümü deyim də, Oğul, mama. bura bax, qurban olaram səni. Gör mən səni nətər çox istəyirəmsə, qoluma sənin adı tato eləmişəm. Nemət yazılmıyor, baxı, çörək yazılıb ona. Sənə qurban olum, çörək də neymətdir də. Balamsan, nə deyəcəydin, de görüm. Çörək gözümü tutar, nə deyim tapım. Yox, mən uşağımı tanıyıram. Sözdə adammaq istəyirsən, de görüm. Mama, biz Nərgizlə ayrı evə çıxmaq istəyirik. Amma belə düz eləmir, görürəm ki, yox. Alınmaz, sənə tək qoyanmarıq. Ay yox, sənə qurban olum.
Nətər məsləhət dilə. Doğrudan deyirsən. Vallahi əgər siz buradan çıxandan sonra xoşbəxt yaşayacaqsınızsa, niyə də yox? Bu sizin haqqınızdır mənim balam. Sənə qurban olaram mama. Nə deyirsən? Hə. Razı deyim mama. Doğrudan? Behim batmadı. Sən ev tapıb beh vermisən uje. Hə. Ha vaxt tapdın ne o evi? Tapdım ben inirsən. Abi. Ay oğul, ay oğul. Ay oğul, bana bir bax görüm. Sən mənim oğluma oxşayırsan. Dur basbayda. Mama, mənim ailəm, mənim semyam, sizin qadan qızalaram abi. Başıma dönərəm. Ay, xoş gəlmisən. Sağ ol ay mama. Ay oğul, Rusiyyətdən gəldin, çıxdın elə. Yox hələ Rusiyyətdəyəm mama, gəlirəm. Bayaqdan ölür deyə. Qardaşım. Hardan çıxdın sən? Samalyotdan çıxdım. Şiddətli be bu mama. Mama, sabis sürprizim var. Şuba gətirmisən yəqin mənə, maskı. Yox, şu baylığın daşını atmışam. Mama, sabis sürpriz eləmişəm. Özümlə Rusiyadan sabit Olga gətirmişəm. Olga, idi suda, Olga, idi suda. Olga? Hə, Olga. Ольга, de. Привет, очень приятно с вами познакомиться. Az qadan qalmaz sənin. Hə, nətərdir? Это ocak? Ocak, да, это какой приятный запах. Oğul, elə bil ocaq sözünü dedi. Да, Mama, inansan mən bunu tapandan iğniyə dedi gedək sizə. Hə. Mən bunu heç deməmişəm ki, özüm abi bilet alıb, Samolotda iğniyə gəldi, bizim qapıdan belə ocağı tapdı, gedi içəri. Oo, yaxşı deyibləri, gəlin ocağa gələr. Hə, deyən görüm, bu nə qəşəng qızdır, də. Və mən bundan nətər danışacağam, mən bunun dilini qanmıram, axı, sənə qurban olum. Asiyanın qadan alım, sən narahat olmayın, mən ona öz dilimizi öyrətmişəm, o bilir bizim dildə. Öyle. İnanmırsan? Olga, otur. Olga, dur. Olga, əlimi tut. Gördün mü mama? Ay, sən nə deyirsən, hamısını eləyirik. Və sən mənə demədin ki, mənə elə gəlin al ki, mən otur deyəndə otursun, dur deyəndə dursun. Mən də getdim sahib elə bir Olga tapdım da, ha? Afcarka deyə elə bil. Sən də təzə vaxtı belədin, sonra zənciri qırdın da yadında deyil. войну отражама onun psat mən. Nə dedi? Deyil, vayna pis şeydir, müharibə pis şeydir. Ümumiyyətlə, bu müharibə zad lazım deyil, mehribançılıq olsun gəlir, ancaq mehribançılıq olsun. Ay oğul, deyirəm belə ayıl olmuşam, ya qıza baxıb çox gözəldir. Və sən bunu hardan gətirmisən? Ay mama, biz yavaş-yavaş yürüyüş eləyək gedəyik. Nə deyirəm ki, oğul, amma madam ki, qaqan da gəlib çıxıb bura, hə, onda qulaq as. Mən ölürəm. Allah eləməsin mama, elə söz demə. Yox, indi Allah eləsə də, eləməsə də, məsləhətinə şükür, qulaq as. Sən belə elə, mən əhd eləmişdim ki, öləndə, deməli, bu evdə kim qalacaqsa, mən öləndən sonra, evi də onun adına yazdırım. Madam ki, sənə qurban olum, sən çıxıb gedirsən, evi yazdırıram Ruslan adına. Qoy papağı düzəldim. Öpərəm əllərindən, öpərəm gözlərindən, ay ana, qurban olam mən sənə. Az oxu, dana sən də oxu, dana oxu nəsə denən. Piyot, piyot, piyot. Целую твои руки, целую твои глаза. Ой, мама, позволь быть жертвой твоей. Ой, мамочка. Glazam doldu. Vol olsun biz oldu. Buna baxın. Az, sana vaxtda mənim mamam üçün mahnı oxuysan. Sən də öldün, hamam işarəsini aparıb çöl qapısına vuran. Arvad podiyezdə çimirdi, işdən gəldim, gördüm ki, kisələnir. Elə bilim, qapını açıq qoyub, dedim, ay mama, burada nə edirsən? Deyir, qapını bağla, hamamdayam çimir. Dedim, qonşular gəlib bizim hamama girməmiş, gəl gedək evə. Hara gedək? Biz gedək, evdə keçirsin onların adına. Anam! Can. Çiləkeş anam! Qaribanam! Gəl oxalayım səni. Hara masaj eləyin? Dinə. Əllərə qurban, biraz aşağı. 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 Hə, aşağı. Mama, bazarda qiymət öldürmürsən. Ne biraz aşağı nədir? Canım ağrıyır da, ona görə deyirəm.
Мамочка, пожалуйста, встань. Ой. Так, значит, я тебе сейчас кулунж синдрома сделаю. Ты немножко вот так сделай. Да, вот так, вот так. Руки вот так сделай, да. Немножко. Еще. Eşidirsen beni? Nə? Nergis. Aycan. Вот тебе дом. Мама. Все, отлично, да? У вас все? Canımsan. А? Anam. Dayan. Bir dənə gedim ləyəni gətirim. Dur. Ayağını ver bura. Nətər? Otur. Yox, dur. Qoy ayağını ora. Ayağını uyuyacağım. Yox la, eləmə, başıma dönərəm, lazım deyil. Lazım Dayan. Мамочка, дай сюда ногу, я тебе сейчас массаж сделаю. Ay, часы. Почувствуй. Сейчас. Ay, bağırırsın. Çıxartma da. Anam deyə hara şpaqa daşdırırsın. Kənar evim deyil, mamamdır mənim. Oy, Allah sən saxla. Qulaq asın, gör nə deyirəm. Mən istəyirəm ki, tərcümə eləyərsən ona. Bu evdə qalan gəlin kimdirsə, yaxşı xəmir yoğurmağı bacarsın, umac bişirməyi bacarsın, mən nə bilim, yuxa açsın. Başa düşdünüz? Я знаю, что такое умач. Умач это умач yerden, как его, utanarlar. Səylərin qırılsın. O atalar sözü uman yerdən küsərlər. Umac yeməkdir, kuşit. А, кушай, да. Altını vurdu bax. Ruslardan bilsin bizim yeməkləri. Я все знаю, чушка. Вот, мамочка, это умач. Да, сейчас я положу. Куда положу? Вот это сюда. Это келафур. Да. А это бозбаш. Да. А это буглама. Вот. Все я приготовила. Ay qızım, ay oğul, bu bəyəm yol restoranıdır. Ha? Bunların hamısını özü ilə gəzdirir. Mama, inanırsan biz gələndə buna bir enerji gəldi. Nə qədər milli mətbəxin yeməkləri var idisə hamısını öyrəndi. Elə bir ürəyinə danmışdı bu söhbət. Az, gəl biz gedək, sən uduzdun, bu uddu Dayan, sən. dayan. Bir dəqiqə dayan. Çəkil gör. Nə qarsan qızım? Bu kalafır pişirib, bu qoyun ətindən deyib, bu mal ətindən eləyib. Dayan. Bu bozbaşın noxudu yoxdur. Noxudunu mən pivi ilə içmişəm. Bu umacın da nanəsi də yoxdur, zəfəran da yoxdur. Ay bala, sən nə bilirsən zəfəran nədir? Haycan anam. Deyən görüm. Dağıtdım. Sən elə gecə gündüz deyirdin ki, mən müasir gəlinəm, heç nə bişirə bilmirəm, əlimdən bir iş gəlmir. Sən əməlli başlı arvadsanmış ki. Да, она все знает, артисты делает. Neyniyim, neçə ildir sizlə yaşayıram. Çıxım gedim evi də bu it sifətə keçirdəsiz. Mənə deyirsən it sifət? Bu saat səni dişim dişimə dəyənə qədər dişləyərəm ha. Sən dediyin hər şeyi başa düşürəm mən bayaqdan. Canımsan, Rus deyildin. Yox. Yox qızım, Ya Olga, познакомимся? bu Olqadır, özü də aktrisadır. Mən özüm bu planı qurmuşdum, bəli, qardaşımı da çağırtdırdım bura. Başa düşdün? Mən nə ölmürəm, şükür Allaha. Həm də sappa sağlamam. Ölmür, Allah eləməsin. Prosta bu boyda plan nəyə lazım idi, mama? Ay bala, neyini yeydim? Ay, sənə qurban olum. Mən qızım, sənə qaynanalıq eləmək istəmirdim. Görürdüm ki, sən də mənə gəlinlik eləmək istəmirsən. Ay qızım, xoşuma gəlir. Gəlin qaynana, gecə-gündüz didişək, nə bilim, dalaşaq. Nə olar ki, can deyib can eşidək. Bu ailədə, bu ocaqda mehriban olaq. Olmaz. Düz deyirsən Səkinə xala, mən vəziyyəti rusca elədim. Belə eləməli deyildim. Amma bundan sonra hərəkətlərimə də fikir verəcəm, sənə də layiqli gəlin olacam. Evi də adıma keçirərsən. Alem! Ahır ki sizi tapdım. Gelin sizi kucaklayayım. Oğlanlarım. Atam azdırmağın da qurmaydı. Yox, sənə qurban olum. Bundan mənim xəbərim yoxdur. Çıx bayra! Çıx bayra! Çıx bayra! Çıx bayra! Çıx bayra! Çıx bayra!